açılır bu milletin səhəri. Sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralar da gül açır. Gülüstana çevrilir yurdun kəndi şəhəri. Güneş doğur elə bil harda çəkilir adım. Dosta fəxarət gəlir, gözü kör olur yadın. Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığı, inamı xalqa sən bağışladın. Sən elə bir zirvəsən, küləklər neyləyəcək? Nədir gələcək, nə qədər
İxlas et görüşəcək. Şəhərlər ölkəmiz Gürcüstana oxşayır. Özün olmasan belə əməlləri yaxşı. Azərbaycan adını, Azərbaycan halkını dünyaya tanıtıran Heydər Əzamız oldu. Sinəndə köz də yasa, dilində söz də yasa, qarşında kimdə yasa, yaşa ey otlar yurdu. Uşaqların qəlbində hər işçi əzizdir. Heydər bizim babamız, Səlfə nənəmizdir. Bəs əsəlindən yer denən, haqqıya ayan, haqqıya diyən, o öndə kimi haqqın düşünən, yana mühəyimdir hədə əyir. Seni yararan üşürər olsun, doğdu göllərində sönməz bir günək. Sevin Azərbaycan, gül Azərbaycan, ey vəkan baxçıyası sənə gülərək. Bucaqda hər yerdə bayramımızı, yarısı tarixlərə açsamızı, tanıttı dünyada varlığımızı, ulu bir sərkər, ulu bir öndər. Cayda açan əhv olur, qanat açan əhv olur, yax bir şey tutuyamırsə, yax qaya yaxlas, yax sağlar sevinci, yax dünya təzəlsin, təmzəlsin yarış, gülsün cünəlsin özün. Bir de bakar seninle dünya kadar da diye.